بسم الله الرحمن الرحيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. وبعد، محترم قardeşler، إمام ابن قيم رحمه الله uşaq tərbiyəsinin ilə bağlı hökmlər kitabının şərhinə davam edirik və hələ də əqiq fəslindəyik, əqiq bölümündəyik və burada növbəti bir fəsil zikr edir İbn Qeyyim Rahimullah, o da əqiqin vacib yaxud sünnət olma məsələsi və gətirir ki, məsələdə ixtilaf var. Bəzi alimlər əqiqin vacib olduğunu deyirlər, çünki Peyğəmbər sallallahu aleyhi və səlləm əmr edir və onun əmri də vacibliyə dəlalət edir. Və bundan sonra vacibliyə deyən bəzi alimlərin sözlərini zikr edir. Onlardan qabaq onların bəzilərini zikr edək və gətirir ki, onlar onu deyənlərdən Həsən Əl-Basri rəhməhullahdır ki, Həsən Əl-Basri ona soruşurlar ki, bir insanın əqli kəsilməyibsə nə etsin, deyir, özü öz adına əqli kəssin. Və bu art, amma Həsən Əl-Basri cariyənin, qız uşağının isə özlərinə əqlin vacib olmadığını rəyində idi. Və həynisi, eyni rəy Əbu Ubeyd Əl-Əsləmi radiyallahu anhudan da gəlir ki, insanlar qiyamət günü öz əqiqlərinə ərz olunacaqlar. Necə ki, insanlar 5 vaxt namaza ərz olunurlar. Və ravi soruşur ki, buna dedim ki, əqiq nədir? Dedi ki, əqiq İslamda odur ki, insan doğulanda onun adına kəsilən heyvandır, bu kəsilsin. Yəni necə ki, insanlar 5 vaxt namaza görə 5 vaxt namaz əməl olaraq ona ərz olunacaq, eyni zamanda əqiqə də deyir ərz olunacaqlar. Bu sahabənin sözüdür. Həmçinin Əbu Zinəd əqiq barədə ki, Əl-əqiqə min əmril müslimin əl-ləzinə kənu yəkrahuna tərkəhu. Əqiq müsəlmanların işlərindən idi ki, onlar onu tək etməyi bəyənməzdilər. Məkruh sözü ümumiyyətlə sahabə dönəmində, tabiin dönəmində gələn məkruh kəlməsinə baxanda görürsən ki, onlar çox vaxt bunu haram mənasında işlədirdilər. Və gətirir ki, həmçinin bunu deyənlərdən zahiri məzhəbə deyir İbn Həzm öz kitabında mühəllədə bu məsələni daha da şiddətlə müdafiə edir və onun da getirdiyi bəzi dəlilləri zikr edir. Həmçinin alimlərdən Leys ibn Səad rahimehullahın sözüdür ki, o deyir ki, hər bir uşağın 7-ci günündə onun əqli kəsilməlidir və o da vacib görənlərdən, 7-ci gündə kəsilməyin vacib olduğunu deyənlərdən idi. Və İmam Malikdən də gəlir ki, İmam Malik deyərdi ki, sünnətun vacibə, vacib sünnətlərdəndir. Yəcibül aməli bihə, onu əmr etmək vacibdir. Və həmcənin eynisi ilə deyir, İmam Şafinin röyüdür, İmam Əhməddən də deyir, burayı belə bir rəy var idi və eyni zamanda İshaq ibn Rahavey, Əbu Səvvurdan, Təbəridən və başqa alimlərdən. Bunların hamısını İbn Qeyyim Təmhiddən rəvayət edir, İbn Əbdülbərdən rəvayət edir. Yəni, sünnə vacibə maliklərə görə deyəndə yəni, gətirir ki, sünnə vacibə onlarda təkid olunmuş sünnətdir və bəziləri bu yüzdən onu sünnət kimi qəbul ediblər maliklərin və bəziləri vacib kimi qəbul ediblər. Ümumiyyətlə, sələflərdən vacib deyənlərin görüşünə baxanda görərik ki, sahabələrdən İbn Abbas radiyallahu anhuma, İbn Ömər radiyallahu anhuma, Bureyd Əl-Əsləm radiyallahu anhu, burayı da olublar. Həmçinin dediyimiz kimi tabiyinlərdən Əbu Zinəd, Həsən Əl-Basri, Ata, bunlar da vacib rəyində olublar. Sonra alimlərdən Leys ibn Səd və dediyi kimi maliklərdə maliklərin rəyidir və şafilərin və İmam Əhməddən də gələcək ki, bu məsələdə iki rəvayət var. Və zahiri məzhəbində məzhəbi budur. Və müasirlərdən də Şeyx Əl-Albani burayı dedi, Allah hamısına rəhmət eləsin. Və həmbəlilərin rəyinə gələndə isə deyir ki, İbn Qeyyim deyir ki, həmbəlilərdə İmam Əhməddə bu məsələdə iki rəy var. Bəzi rəylərində İmam Əhməddən soruşulanda ki, əqiq vacibdir mi deyir, xeyr, amma istəyirəm ki, o qurban kəsilsin. Başqa bir dəfə də soruşulanda deyir ki, vacibdir mi deyəndə deyir ki, vacibliyini bilmirəm, vacib deyə bilmərəm, lakin bu barədə ən şiddətli hədis odur ki, uşaq əqiqinin girovudur. Və bu rivayətlər, bəzi rivayətlərdir ki, bu sözlər İmam Əhmədin bir rivayətdə əqiqin vacib olmadığına, sünnət olduğuna işarət edir. Və bəzi rivayətlərdə isə
İmam Əhməddən bunun əksi olan rivayətlər var. Və deyir ki, İmam Əhməddən soruşurlar ki, bu vacibliyi barədə İmam Əhməddən daha doğrusu bir rivayət əl-sünnət olan rivayətlərdən birində gəlir ki, əl-ğuləmu mürtəhinun bi əqiqətihi ləfsini soruşanda, yəni uşaq əqiqinin girovudur. Deyir, bəli, deyir, Rasulullah sallallahu aleyhi və səlləmin sünnətidir ki, hər oğlan uşağına iki, qız uşağına bir qoyun kəsilsin. Əgər kəsilməzsə, o əqiqinin əsiri olur. Ta o əqiq kəsilənə qədər onun əsiri olur. Əgər deyir soruşulanda ki, yenə soruşurlar ki, İmam Əhməddən əqiqi kəsməyə imkanı olmazsa, nə etsin deyir, onun üzərinə o zaman bir şey vacib deyil. Başqa bir rivayətdə isə gəlir ki, Əbul Haris rivayət edir ki, ondan soruşurlar ki, əgər kəsməyə imkanı olmasa nə etsin? Deyir ki, borc alsın. Mən rica edirəm ki, ümid edirəm ki, daha doğrusu, deyir, borc alsın çünki əgər borc alarsa, ümid edirəm ki, Allah Azza və Cəllə onun əvəzini ona mütləq verəcəkdir. Çünki o, Rasulullah sallallahu aleyhi və səlləmin sünnətini diriltmişdir. Və başqa bir ləfzdə, yəni həmçinin gəlir ki, İmam Əhməddən o, bu məsələnin vacib olduğunu, yəni əqiqin vacib olduğunu deyir. Deyir ki, o vacibdir, yəni onun atasının üzərinə vacibdir. Vaciblik isə deyir, atasının üzərinə vacibdir. Və bu İmam Əhməddə gələn iki rivayətlərdir. Hər bir rivayətin də özünə görə dəlilləri var. Və vaciblik görənlərin, ümumiyyətlə vacib deyənlərin bəzi dəlillərini zikr edək və İbn Qayyim o dəlilləri zikr edir. Birinci dəlillərdən birincisi odur ki, Rasulullah sallallahu əleyhi və səlləmdən gələn hədisdə deyir ki, "Anil qulami şətən və anil cariyəti şəh." Oğlan uşağına iki qurban, qız uşağına əvəzinə isə bir qurban kəsilir. Və deyir İbn Qayyim, bu dir vacibliyə dəlalət edir. Yəni bu vacibdir deyənlər deyib bunu vacibliyə yazırlar. Çünki bu xəbər əmr formasındadır. Başqa bir hədisdə Buxarinin rivayətində ki, gəlir Salman ibn Amrın hədisində Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, "Ma'al gulami aqiqatuhu." Hər bir oğlan uşaqla onun əqiqi vardır. "Fa'ahriqu anhu daman və əmiyyətu anhul əzə." Və onun əvəzinə qanı axıdın və ondan əziyyəti aparın. Və deyir, bu da deyir, iki tərəfdən bu hədis, Buxarıda keçən bu hədis iki tərəfdən vacibliyə dəlalət edir. Belə ki, birincisi, ma'al gulami, hər bir oğlan uşağı ilə əqiq vardır demək, bu mücərrəd xəbər deyil. Olan bir şeydən xəbər vermir. Əksinə bu, vacibliyə dəlalət edir. Sonra isə Rasulullah ikinci tərəfdən, bunun hədisin ikinci tərəfdən vacibliyə dəlalət etməsi, Rasulullah sallallahu aleyhi ve sellem hədisin axırında əmr etməsidir ki, əhriqu anhu dəmən, onun əvəzinə qan axıdın. Və əmrdə biz bilirik ki, dəlillərdə əgər əmr gəlirsə, başqa bir sarif olmadıqca, yəni onu sünnətə salan açıq aydın dəlillər olmadıqca, o vacib olaraq qalır. Həmçinin dəlillərdən üçüncüsü, Amr ibn Şeybin babasından rivayət elədiyi, atasından, o da babasından rivayət elədiyi hədisdir ki, Tirmizinin rivayət elədiyi həsən hədisdir ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, "Əmara bi təsmiyyətil məvludi yevmə səbi'ihi və vəd'il əzə anhu vəl aq." Allah Rasulullah sallallahu aleyhi ve sellem uşağın doğulduğunun 7-ci günündə onu adlandırmağı, onun başını qırxılmasını və əqiq kəsilməsini əmr etdi. Və əmr etdi sözü də bəllidir ki, əmr gələrsə, dediyimiz kimi bu vacibliyə dəlalət edir. Və dəlillərdən dördüncüsü, Yusuf ibn Mahik deyir ki, biz Hafsa bint Abdurrahman'ın Abbaqa radiyallahu anhunun nəvəsi Hafsanın yanına girdik və ondan əqiq barədə soruşulanda o da xəbər verdi ki, Ayşə radiyallahu anhədən rivayət elədi ki, öz bibisindən Ayşədən rivayət elədi ki, Rasulullah sallallahu aleyhi ve sellem onlara əmr etdi ki, oğlan uşağı üçün iki qurban, qız uşağı üçün bir qurban kəsin. Yəni burada əmr keçir və hədisi də Tirmizi rivayət edib və hədis də həsəndir. Burada da yenə əmr keçir və əmrdə dediyimiz kimi vacibliyə dair edilir. Həmçinin dəlillərdən beşincisini gətirir İbn Qayyim rahimehullah ki, bu da eyni Ayşə radiyallahu anhadan gələn hədisdir ki, Rasulullah sallallahu aleyhi ve sellem bizlərə əmr etdi ki,
Oğlan uşağına iki qurban kəsək, qız uşağına bir qurban kəsək. Və hədisi də İbn Əbi Şeybə Musannəfində rivayet edib, hədis həsəndir. Dəlillərdən həmçinin yönə zikr elədiyi dəlillərdən biri də Yazid ibn Abdülmüzənidin rivayet edir ki, Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, yuaqqu anil gulami və la yumassu ra'suhu bidəm. Oğlan uşağının adına qurban kəsilir, əqiq kəsilir və onun başına qan sürtülmür. Və bu hədisi də Musannəf İbn Əbi Şeybədə keçir. Və bu ləfsin, bu hədisin bu ləfsinin də gətirir ki, onlar deyirlər, bu xəbərdir, amma xəbər də əmr mənasındadır. Və həmçinin onların dəlillərindən biri də Rasulullah sallallahu əleyhi və səlləmin sözüdür ki, kullu ghulamin rahinatun bi aqiqatihi, hər bir doğulan uşaq öz əqiqinin girovudur. Yəni girovluqda olan bir şey bu heç vaxt sünnət kimi başa düşülə bilməz. Və bu bəzi dəlillərdir və müstəhəb deyənlərin dəlilləri isə sonra İbn Qayyim rahimehullah müstəhəb deyənlərin dəlillərini gətirir. Onların dəlillərindən birincisi odur ki, onlar deyirlər ki, əgər vacib olsaydı, dindən zəruri olan, bilinməsi vacib olan bir şey olsaydı, yəni bunu yayılmış bir şey olardı. Çünki bu ehtiyac olan bir şeydir və insanlar arasında bu yayılardı. Rasulullah sallallahu əleyhi və səlləm onun vacibliyini ümmətə açıq şəkildə bildirərdi ki, insanlara hüccət qalxsın. Və təbii ki, bu cavab, yəni yetərli cavab deyil. Nə qədər vaciblər var ki, dəlilləri o qədər zahir deyil. Dəlilləri o qədər zahir deyildir. Və nə qədər müstəhəblər var ki, onların dəlilləri bəzi vaciblərin dəlillərindən daha zahirdir. Və ikinci onların yetirdiyi dəlillərdən biri odur ki, Rasulullah sallallahu əleyhi və səlləm bir ləfsin, hədisinin bir ləfsini yetirirlər ki, Rasulullah sallallahu əleyhi və səlləm o bir hədisdə deyir ki, "Mən vuridə lahu vəladun fa ahabba an yansaka anhu fa yaf'al." Kimin bir uşağı olarsa və o qurban kəsmək istəyirsə bunu etsin. Və deyir ki, burada Rasulullah sallallahu əleyhi və səlləm istəməyə bağlıdır ki, istəyərsə etsin. Yəni deməli bu da deyir onun müstəhəb olmasına dəlildir. Və bunun təbii ki, səbəbi var. Hədisin səbəbinə baxanda görərik ki, yəni Rasulullah sallallahu əleyhi və səlləm bunu birbaşa müstəhəbliyə bağlamayıb. Hədisdə əqiqdən soruşurlar Rasulullah sallallahu əleyhi və səlləmdən. O deyir ki, "Lə uhibbul uquq." Mən uququ, biz bu barədə danışmışdıq. Mən uququ sevmirəm, yəni valideynə asi olmağı sevmirəm. Və sahabələr deyir, ya Rasulullah, biz onu qəsd etmirik. Biz birimizin uşağımız olanda kəsilən heyvanı qəsd edirik. Bu zaman Rasulullah sallallahu əleyhi və səlləm deyir ki, o zaman vəli, sizdən biriniz uşaq olarsa kəsmək istəsə, kəssin. Bu, burdan bu hədis, bu qədər az öncə saydığımız hədislərin qarşılığında onu vacibdən sünnətə salmır. Amma məsələn, bu müstəhəb görənlər isə deyirlər ki, bu onu müstəhəbə salır. Və gətirdikləri dəlillərdən biri odur ki, Rasulullah sallallahu əleyhi və səlləmin feili, necə ki, Həsən və Hüseyin radiyallahu anhuma doğulanda onlara əqiq kəsməsi vacibliyə dəlalət edirmi? Çünki feil müstəhəbə dəlalət edir. Və bu məsələdə təbii ki, usulçular arasında ixtilaf ki, Rasulullah sallallahu əleyhi və səlləmə feili müstəhəbliyə dəlalət edir, yoxsa onun vacibliyinə dəlalət edir. Bu məsələdə təbii ki, ixtilaflı olduğu üçün İki tərəfi də bundan istifadə edə, bu dəlildən istifadə edə bilər və İbn Qayyim bu dəlillərlə kifayətlənir və müəyyən bir tərcih rəyini söyləmir ki, hansı rəy daha racihdir. Vallahi aləm, yəni görünən odur ki, racih kimi görünən odur ki, gücü yetən adama artıq vacibdir, amma gücü yetməzsə, əqiq onun gücü yetənə qədər onun boynunda qalır. Əgər uşaq həddi bulğa çatarsa, artıq onu uşaq özü artıq böyüyəndən sonra özü kəsməsi lazımdır. Yəni, çünki insan, yəni bu məsələdə ehtiyat etməlidir. Çünki insan istəməz ki, övladı girov olsun. Və bu girovluğun da hədisin bəzi alimlər şərhində deyirlər ki, bu valideyni şəfaətçilikdən girov olur. Övlad valideyni şəfaətçilik etmir. Yəni kimsə özünü bu nemətdən məhrum etməsən. O yüzdən də, yəni Allah aləm doğru daha racih olan görünən dəlil odur ki, yəni dəlillərin əksəriyyəti bunu göstərir ki, əqiq gücü yetən, imkanı olana vacibdir. İmkanı olanın kəsməsi vacibdir. İmkanı olmayanda, imkanı olandan qədər ona vacib olmur, imkanı olanda ona vacib olur. Əgər həddi bulğaça, uşaq həddi bulğaça çatana qədər imkanı olmazsa, o zaman
Ondan sonra artıq uşağın üzərinə düşür. Artıq valideynin boynundan düşmüş olur. Allah təala istəyirəm ki, bizə eşidib faydalanlardan eləsin. Eşidib yaxşısına tabe olanlardan eləsin. Subhanakallahumma bihamdik. Əşhədən la ilahə illə əntə, əstəğfiruka və ətubu ilayk.